Ukraynanın Baxmut şəhərinin Rusiya qüvvələri tərəfindən ələ keçirildiyi barədə məlumatlar yayılıb. Hətta Rusiya prezidenti Vladimir Putin bu münasibətlə Wagner döyüşçülərini təbrik edib. Lakin Ukrayna Müdafiə Nazirliyi bu məlumatı təkzib etsə də, Reuters agentliyi Zelenskinin şəhərin Kievin nəzarətində olmadığını etiraf etdiyi barədə məlumat yayıb. Rusiya Müdafiə Nazirliyi Baxmut şəhərini tam ələ keçirdiklerini açıqlayıb. Bu münasibətlə ölkə prezidenti Vladimir Putin Wagner döyüşçülərini təbrik edib. Öz növbəsində Ukrayna Müdafiə Nazirliyi bu məlumatı təkzib edib. Belə ki, Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar bildirib ki, şəhərdə ağır döyüşlər davam edir. Onun sözlərinə görə Ukrayna Silahlı Qüvvələrinin döyüşçüləri ərazidəki bəzi sənaye və infrastruktur obyektlərinə nəzarət edir. Son məlumata görə isə Ukrayna prezidenti Volodymyr Zelenski Baxmutun Rusiya tərəfindən ələ keçirildiyini təsdiqləyib. Bu barədə Reuters agentliyi məlumat yayıb. Məlumata əsasən Zelenski G7 samitində jurnalistlərin Baxmutun Kievin nəzarətində qalıb-qalmadığı barədə sualını belə cavablandırıb. Düşünmürəm, Baxmut yalnız bizim qəlbimizdədir. Bu arada Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə Rusiya ordusu hazırda əsas qüvvələrini Ukraynanın digər şəhərləri Kupyansk, Liman, Baxmut, Avdiyevka və Marinka istiqamətlərinə cəmləyir.